İndi mən sual verirəm ki, əgər bir partiyanın seçilən bir figuru müsabatın tərkibində başkanlığı namizədini ileri sürərkən birincisi Arif Hazlı 200 girmişsiniz, ikinci yerdə olan şəxs 200 səs, bu şəxs isə cəmi 20 səs qazanır. Əgər bir partiyanın daxilində nüfuzu rəhbərlərlə müqayisədə 20 səs olur, 20 nəfər səs verir. Belə bir insanın Yeni Azərbaycan Partiyasının alınmış simaları ilə, zəhmət çəkmiş simaları ilə mübarizədə uzacaq labirintdə.